Asabən müəllim, bu məhkəmələrlə bağlı nə deyə bilərsiniz? Bu gün Bakı Apellyasiya Məhkəməsində 6 nəfər rəhbərinin işinə baxıldı. Bu o şəxslərdir ki, mitinq qabağı mitinqdən əvvəl həbs olunmuşlar və barələrində inzibati həbs cəzası tətbiq olunmuşdur. 4-ü barədə 15 sutka, 2-si barədə 20 sutka. Hesab edirəm ki, biz apellyasiya şikayətində birinci instansiya məhkəməsinin qərarının qanunsuz və əsassız olması barədə çox ciddi əsaslı arqumentlər qoymuşduq və o arqumentlərin ədalətli araşdırılması həmin birinci instansiya məhkəməsinin qərarını ləğvi ilə nəticələnməli idi. Çox təəssüf ki, apellyasiya şikayətində yazdığım vəsadətlərin heç biri təmin olunmadı, göstərdiyim arqumentlər də araşdırılmadı. Biz həmin şikayətdə bu cümlədən də tələb edəmişdik. Biz indi əlbəttə bu işlərin hamısını Avropa Məhkəməsinə göndərəcəyik. Çox ümid edirəm və əminəm ki, Avropa Məhkəməsində uğur görəcəyik. Çox sağ olun.